Mesela onlar ibarətdir ki, əlcəyin çöl hissəsi yoxdur, bu sterildir, bütün sterildir. Amma əlcəyi giyinmənin bütün mərhələlərində sən əlin əlcəyin xarici səhvindən toxunmasın. Ona görə götürsən, elə bir açırsa. Bu bağlı olur da bunun içində. Bunun içində bağlı olur. Bunu açdı, bunu atırsan yeri oldu. Sonra əl vurmadın. Əl vurmursan. Bunun da açılma yeri var. Görsən açılım yeri yazılır. Beləncə eləsən, belə atdın stolu, steril operasyon stolu da elə belə atdın. Sonra gəlsən bunu açırsan. Açdı. Bu bunu görsün. Bunu da açırsan. Birinci bu parmağını alıp belə qatlanmış vəziyyətdə olur da belə əli bunu geydin. Bunu geydin, bu talkı yoxdur mən yeyə bilmirəm. Bunu geydin. Zorlar. Bu balaca bir dənəcə qız əlcəyi qoydular. Bu neçə nömrədir? Mən çərrədim. Sən kəsdim. Sən kəsdim. Sən kəsdim. Sən kəsdim. Sən kəsdim. Səkiz yarım dövlə qədər. Yox, yox, bu 7.5-dir. Bu neçədir? 98. Böyük olacaq deyəcək. Bu neçədir? Bu neçədir? Arxasından. Bu 7 yarım. Bundan da 7 yarım. 8 açıq. 9 açıq. Ver elə oyunu mənə açıq. Gələ bunu büyük. Ben yok onun asıl şiiri olmuyor. Evet bir yanda bir de yanda. Oh, size başla ne yalan. Sıfır bakma. Sonra bu fikir versin. Bunu da başla. Şimdi bunu yapsan bir el bir. Bunu geri geç. Bu indi balaca bir talkı yoktu bu fırlanır. Aslında bu belə kalacak. Kaldı. Sonra bunu parmağı sanırsan 3 parmağı buradır. Sonra bunu giyirsin. Giydiyor. Bunu bir şey giyirsin. Tamam giyirsin. Giydiyor. Ama bu kalıba kalktan. Sonra bu eline bura kesildi. Bilirsin. Yani verdişin məqsədi odur ki senin ellerin ailelerde iştirak edilecek elcəyin xarici səhvinə toxunmur. Sterilliyi saxlar. Bu indi bunu başdan ayağa seçilir. Bu belə də olmalıdır. İndi strukturlu şəkildə çəkin. Lazım olsa internetdə də baxın. Bir nəfər evdə bir nəfər yoxlasın mən bizdən. Yox icazə ver. Ha, ev yox. Asad da o. Hətta şəkil çəkdim. Qatlanan olana gir, əlimi salacaq.